Deməli dostlar, bu videoda işdən evə gəlirəm. İftarımı açmaq üçün yemək bişirirəm və görəcəksiniz hansı yemək bişirirəm və bəzi hadisələr olacaq. İzləmədə qalın. Takip etmeyi də unutmayın. Getdik. Salam dostlar, həvatınız xeyir olsun. Keçən dəfə məndən istəmişdilər ya iftar ya da ki sahura aid video çəkim. Çəkib yüklədim amma ki YouTube tərəfindən copyright olduğu için tam yükleyebilmedim. Yani blok oldu da, yani böyle uzun sözü kısası. İndi də mahnı olmadan falan böyle çekmeye karar verdim. İnşallah maraqlı bir videolar. Bugün hələ yemək pişirməmişəm. Yeməyi də pişirəcəm inşallah. Mərci falan pişirməyi düşünürəm. Görün necə olur. Çünkü çok sevirəm həm şeydir. İftarda en çok yeyilən yeməkdir. Həm də ki rahatdır da, yani başa düşdünüz. Ondan sonra da ne geldi daha. Onda zaman gösterəcək. Görüm necə olacaq. Beğenmeyi unutmayın. Bunu beğenmeyi unutmayın derken beğensəz like atmayı unutmayın və kanala da dəstək olmağı da unutmayın. Her şey sizdən asılıdır. Belə yoruldum. Bugün de Ramazan ayıyla əlaqədar iş də yoxdur, turistlər də yoxdur şəhərdə, Targovda yani. Ona göre iş çok zəifləyib. Amma ki heç nə olmaz. Başka bir şey fikirləşirəm, amma hələ tapa bilmirəm. İnşallah YouTube'da da bir olar. Ağzımı çıtaram. İlk öncə buton olmaq istəyirəm. Butondakı neçə min abunədən sonra olur və birincisi 1000 abunə lazımdır ki istəyimə nail olum və baxış sayı olmalıdır. Nə bilim, saatlər doldurmalıyam orada dostlar. Doldurandan sonra o vaxtı olar. Və kanal böyümək üçün dəstək olanlar da öpürəm sizləri. Və siz də əli boş qalmayasınız, narahat olmayın. İndi mən yolu keçim. Hal-hazırda gedirəm sahil metrosuna. Biraz sağlamlıkla barədə biraz problemim de var. Öskürə. Ben sahil metrosuna çatanda söndüreceğim. Ben uzun video çekmeye karar verdim bugün. Neyse, sahil metrosuna çatanda söndüreceğim. Neftçilerde kaldığım için Neftçilerde metrodan çıkandan sonra videoya devam edeceğim. Böyle izlemede kalın. Maraqlı bir video olacağına da inşallah ola. Söz vermeyeyim yani. Ve bazı bir şey istəyim sizə. Bazı hal-hazırda özünüz vəziyyəti bilirsiniz, ölkələr arasında olan söz-söhbət, yəni həm də ki onun da təsiri var bizim işimizə, turistin gəlib gəlməməyinə. Çünki havadan yollar bağlıdır. Ona göre turist gəlişi çox zəifləyib, aşağı düşüb. Təəssüflər olsun ki əvvəlki kimi müştərilər yoxdur. Bəli, inşallah yaxşı olar. Nə bilim, olar da yəni, olmaz deməyim, olar yəni. Böyle kim oruç tutubsa da Allah qəbul etsin. Və gələcək axırıncı günlərdə də oruç tutmağı nəsib eləsin. Özünüzü qoruyun, can sağlıqla qalın, idman eləyin. Bəli. Və əgər bu kanalda mən uğurlu ola bilsəm, ikinci kanalı açmağı düşünürəm. İdmana, nə bilim, belə də baxaq. Hələ bir dənə kanalı qaldırım yuxarı, o birisini sonra düşünərik. Çox da tələsməyim. Az qalıb çatırıq sahil metrosuna. Çatandan sonra orada kəsəcəm və Neftçilərə çatanda açacağım. Bəli, yayını. Sahil metrosuna. Dostlar, Neftçilər metrosundan çölə çıxdım. İndi gedirəm lazımi ədviyyat almağa, supermarket. Rahat supermarketə gedirəm və orada görəcəksiniz və belə. Amma ki bugün biraz gecikəcəm. Deyəsən oruç açmağa gecikəcəm. Amma heç nə olmaz. Allah qəbul eləyər inşallah. Onu da mən belə deyə bilməyəcəm. Belə.
Keçək içəri görək nə var nə yox. Deməli bir dənə soğan və 2 dənə də kartof götürsək bəsdir. Bəs bu qədər. Və şilyat da götürdük. Bu məncə kifayət eləyər. Və bazarlığımızı elədik. Gecikmişəm uğraşmağa, amma ki heç olmaz. Evdə yaxındadır, yəni elə bil metrodan 1 dəqiqə falan məsafədir. Allah orucumuzu qəbul eləsin, yaradan orucumuzu qəbul eləsin, gələcək günlərdə oruc tutmağı nəsib eləsin. Bəli, bu qədər. İndi də keçəcəm yemək bişirmə moduna. İzləmədə qalın. Bismillah. Yeməkdə çox vaxt aparacağı üçün mən bu videonu burada kəsərəm. Axırda yemək hazır olanda mən göstərəcəm ki, yemək necə olub. Və inşallah bəyənərsiniz. Abunə olmağı da unutmayın. Sağ olun. Deməli qarışdırırıq belə yanmasın deyə. Mərcidir, soğandır, yağdır, bir də ki duzun qarışığı. Bir dənə qalıb kartof qalıb. Onu da axırda üstünə əlavə edib su ilə doldururuq biraz yarısına kimi, iş tamamdır. Həmişə yemək pişirəndə duzla bağlı problem olduğu üçün ən axırda elə bil yeməyi yemək üçün süzəndə orada əlavə edirəm, yəni boş qaba. Belə yemək pişirəndə çox da duz sökməyirəm, yəni üstünə. Çünki yəni məndə əmələ gəlmir bu. Və dostlar, ən axırda bolluca suyu əlavə etdikmi, yəni iş tamamdır. İndi bunun qaynamasını gözləyəcəm. Yəni bu qədər, məndən bu qədər. Mərcidir bişirdiyim, dadlı olacağına inanıram. Sizdən də takip atmanızı gözləyirəm. Bəyənirsə də bəyənin və sizə də yiyəcəyiniz yeməkdə də nuş olsun. Sizdən müğayət olun, sağ olun.